Nalıb sayı oğlum. Allah ibbə paqlar ban. Allah ibbə otayda eşkər eşkər yemekler verirlər. Biz bunları bilmem ne tutup paqlar eşkərdən. Ya paqla verirlər ya çay vəzzəliyle. Oğlum, her şeyin təniyəsinə görə vəzzəlik. Kudretine göre bu hacatlar vəzzəlik. Oğlum bugünlərdə ne vəzzəlisi kabildi. Su vəzzəlisi su versi kabildi. Allah ibbə mənim əlim dolaydı. Bir sarf elədiklər pari mavküplərə. Ezin ifkaraları vəzzəliyəydilə bundan iyi giydi. Oğlum, ifkara məsələsi də İmam Hüseyin'in musibası Xumşeydən büyüktür. Bu ha ildə bir kərəndi. Bunu yazdı. Ələm və zəli bunu yazdı. Ne yesək ne yazdı. Zəngini yer özün, ifkara yer, pis adam yer, pak adam yer. Bunu yazdı. Sən əlaqa yoxdur da daxil eləmə bir şeylər oğlam. Ayı batalar olay. Ali özün yemək şər haqqıdırıq. Oğlum, həyətdə bir şey talan olmaz. Hər şeyin qisməti içindədir. Oğlumunu gəlir hayvanat yer. Hayvanatın da kısmeti var. Ya ebe valla bu vazze aliyen nerede hayır ranıptı? Bes gel ya allayı doldur ya parayı. Yedi bir iki apar. İki hırsız razıklansın buna. Sormaz oğlum sormaz. Bes avayel çıkan mı yaz ya? İşte kardeşe parayı, av oğla parıysa, av kişisi parıysa. Bunu yaz da avayel talbiyeli yezin buna. Besin hali yorgundu, karada av oğla parıymına.